Vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizi. Bugün yenə də bir-birinə maraqlanırdılar və güvəndiyimiz həkim mütəxəssislərinin sizin üçün faydalı tövsiyələri, məsləhətləri ilə qarşınızdayıq. Həmişə olduğu kimi mövzumuza keçməmişdən əvvəl sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Sponsorumuz Dünya Göz Bakı Xəstəxanasıdır. Bəzi məlumatları sizin nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanalar qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. 100 minlərli xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir daha təşəkkürlər Dünya Göz Bakı Xəstəxanasına. Mövzumuz xüsusən də xanımların diqqətini daha çox cəlb eləyəcək. Çox aktual bir mövzudur. Dəri tiplərinə uyğun olaraq dəriyə düzgün qulluq haqqında, həmçinin botoks, xüsusən də gecikmiş botoks haqqında məlumat vermək üçün mən qonağımızı studiyamıza dəvət edirəm. Xətai Estetik Klinikasının dermatokosmetoloqu Nərgiz İsmayılova. Nərgiz xan, buyurun. Gəlmiş Nərgiz xan, necəsiniz? Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Buyurun, istəyirsiniz Nərgiz xan, keçə əyləşək sizin üçün daha rahat olsun. Həmişəki kimi gözəlliyinizlə göz qamaşdırırsınız. Çox sağ olun, Nərgiz xan. Mən təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Və xüsusən də bu mövsümdə çox aktivdir. Bizim tamaşaçılarımız bizə çox suallar ünvanlayırlar. Dəriyə qulluq haqqında, dəri tiplərinə uyğun olaraq dəriyə düzgün qulluq haqqında istəyərdim. Biz keçən dəfə təbii ki, qismən də olsa məlumat verdiniz. Yenə də çox aktual bir mövzudur. Bu haqda istəyərdim məlumat verərdiniz. Ümumiyyətlə, ilk növbədə dəri tiplərindən bir qədər məlumat verim. Dərilərimiz də orqanizmlərimiz kimi müxtəlifdir. Dəri tipləri də o cümlədən. Yəni, yağlı dərilər var, quru dərilər var, normal dərilər və kombinə olunmuş dərilər var. Yəni, yağlı dərilərin özünə məxsusluğu var. Bəzən pasientlərdə belə bir fikir var ki, dərim yağlıdır, deməli, heç bir zaman qırışmayacaq. Təəssüf ki, bu belə deyil. Və yaxud quru dərilər deyir ki, dərim qurudur, məndə heç bir zaman çivizə olmayacaq, səpki olmayacaq, məsamələr genişlənməyəcək. Bunun öz üstünlüyü var. Ən yaxşı dəri tipi demək olar ki, normal dəri tipidir ki, burada pH balansı pozulmayıb və qarışıq dəri tipi var ki, burada adətən tez zonası deyirik biz buna, alın, burun və çənə nahiyyəsi buna daxildir. Həmən nahiyyədə yağlılıq daha yüksək olur və həmən nahiyyədə məsamələrin genişlənməsi adətən müşahidə olunur. Yəni, normal mı, qarışıq mı yaxşıdır? Ən yaxşı dəri tipi normal dəri tipidir. Qarışıq tipinin də özünə məxsus, yenə deyirəm ki, çətinliyi var ki, pasientlər qalır quru dərilər üçün istifadə etsinlər, yağlı dərilər üçün etsin və bir qədər onun baxımı da çətindir. İlk növbədə başlayım yağlı dərilərdə. Yağlı dərilərin adətən bizə müraciət eləyəndə onların ən çox problemləri nədir? Dəri yağlılıqdan məsamələr genişlənir və zamanla dəridə çox böyük kobudluqlar əmələ gəlir. Yəni, qıraqdan baxdıqda dəri sanki çox qalınlaşıb, çox köbutlaşıb. Quru dərinin isə, quru dəridə belə bir şey müşahidə olunmur. Sadəcə onlarda qırışlar daha tez, yağlı dəriyə nisbətdə daha tez inkişaf edir. Yəni, bu dərilərdə dərinin qırışmasından daha çox əziyyət çəkirlər. Qarışıq tipdə də bunların hər ikisi var. Çox təəssüflər ki, onlara daha çətindir. Və bir şey də deyim ki, amma qarışıq dəri tipinə də çox az hallarda rast gəlmək olur. Adətən quru və yağlı olaraq biz dəriləri çox görürük. Normal dərilərdə bu düzgün istifadə edirlər. Yəni, müraciət edirlər həkimə, dəriləri qurudursa bu zaman, yenə deyirəm, mezoterapiyalardan, biorehabilitasiyadan istifadə edərək dərini nəmləndirir və bunu uzun müddət kremlərlə, düzgün qulluqla davam elətdirir. Yağlı dərilərində öz problemi var. Yağlı dərilərdə bizim müalicəsində bizim ən çox köməyimizə gələn lazer aparatlarıdır ki, lazer aparatları yağlı dərilərdə məsamələri çox gözəl yığır. Necə deyim, köbut formada sanki dəri altından dərini blokad edir, bağlayır.
ki məsamələr genişlənməsin və dərinin yağlılığı mütəmadi olaraq üz dərisinə çıxmasın. Bilirsiniz ki, dəri yağlandıqca, dəri yağlılığı çoxaldıqca dəri başlayır səpməyə və yaxud burada demodeksin, yəni belə deyək, gənənin inkişafı da daha çox əlverişli mühit yaranır. Bəzən tələbələr gəlir ki, düzgün mütəmadi üzümüzü yuyuruq, baxırıq, niyə mənim dərimdə məsələn belə bir problem var? Bildiyimiz kimi demodeks, yəni gənə adətən tozdan əmələ gəlir. Bu da tələbələr arasında kitabxanaya gedirlər. Bildiyimiz kimi kitabxanalarda mütəmadi kitablar yığılıb qalır, onların tozlarından keçə bilir. Bilirik ki, Bakı Küləklər şəhərində adi toz qaldırıb dəri əgər əlverişli dəridirsə, ora düşürsə, orada başlayır inkişaf eləməyə. Yəni onun da öz problemləri var. Ona görə mütləqdir ki, həkimə müraciət etsinlər. Ən azından dəriyə necə qulluq olunmalıdır? Yəni, mütləq deyir ki, həkimə müraciət edirlər, həmən biz bunlara deyirik ki, siz mütləq mezoterapiya etməlisiniz və yaxud biorehabilitasiya və yaxud plazmaterapiya etməlisiniz. Xeyr, sadəcə o düzgün qulluq, necə dəri silinməlidir, təmizlənməlidir. Bəzən belə bir fikir də var ki, makyajı sildim, yatdım, olmaz. Makyaj xüsusi vasitə ilə silinə bilər. Bunlar da özləri bölünür. Yəni, göz üçün, dodaq üçün, yəni dairəvi əzəllər üçün tam fərqli vasitədir, silmə vasitəsidir. Üz üçün tam fərqli, yəni müxtəlif üz silmə vasitələri var, üz yuma vasitələri var ki, yəni bunlar skraplar ola bilər, bunlar gündəlik sabunlar ola bilər dəri tipinə görə, yəni dəriyə uyğun biz bunları təyin edirik. Bundan əlavə, ümumiyyətlə, dəriyə qulluq deyəndə bəzi dərilər var ki, yağlı dəridir. Bunlar 2 ayda, 3 ayda bir olmaqla ən azından bizə müraciət edirlər. Yüngül bir qulluqla biz bu dərinin üzərindəki məsamələri təmizləyirik. Yəni bu yüngül bir prosedurdur. İlk növbədə brasajla dəri üzərində xüsusi skrab çəkilir dəriyə uyğun və dərinin gözənəkləri təmizlənir. Bundan sonra əgər qalıq qalıbsa, bununla təmizlənmirsə, xüsusi bildiyimiz kimi kosmetoloqların xüsusi qaşıqları var, belə deyək. Bu vasitə ilə təmizlənir və sonuçta əllə üzdə qalan nə varsa hamısı təmizlənir, mexaniki təmizləmə deyirik buna və sonuçta xüsusi maska çəkilir və üzərindən darsenvalla keçilir ki, orada yaranan poralar yığılsın. Yəni 3 aydan 4 aydan bir bunu etməklə, yəni bunun üçün həkimə müraciət etməlidir. Bir də var ki, yenə deyirəm, gündəlik biz evə təyin edirik bu vasitə ilə gündəlik yuyular və həftəlik skraplarımız var. Yəni ki, hansı ki skraplar var, onlarla gündəlik istifadə etmək olmaz. Biz pasientlərə təyin edirik ki, gündəlik mütəmadi üz yuyulur, həftədə bir dəfə də bu skrapla dəri bir qədər dərin, gözənəklər təmizləmək şərti ilə dərini bir qədər dərindən təmizləmək lazımdır. Qeyd etdiyiniz kimi, həqiqətən çox insanlar qeyd edir ki, dərim yağlıdır, deməli, gec qırışacaq, amma bu qədər yağlı dərinin bu qədər problemi var ki, bəli, yağlı dərinin ən çox tonusdan düşmə deyirik biz, dərinin daha çox sallanması müşahidə olur. Yəni, dəri daha tez tonusdan düşür. Bir də daha çox yəqin ki, fikir vermişsiniz ətrafınızda, görürsünüz ki, daha çox dəri kobudlaşır, qalınlaşır. Bəzən olur, pasient içəri gəlir, pasient daxil olduqda baxıram, fikirləşirəm ki, bu dərini mütləq soymaq lazımdır. Yəni, bəlkə başqa bir problemlə pasient yaxınlaşır. Sadəcə, ilk baxışdan mən fikirləşim ki, bu dəri mütləq soyulmalıdır. Yəni, təmizlənməlidir. Bu çox kobudlu. Çünki get-gedə bu kobudluq məsamələrin daha genişlənməsinə və bir növü xırda da olsa çapıqların əmələ gəlməsinə səbəb olacaq. Ona görə, yəni, düzgün qulluq. Bəzən deyirlər ki, əşi, hələ 16 yaşı var uşaqdır və yaxud 17 yaşı var. Xeyr, düzgün qulluğun ona heç bir aidiyyəti yoxdur. Hətta 10-12 yaşından belə uşaqların özünə qulluq vasitələri olmalıdır. Yəni, necə ki, biz uşaqlıqdan, körpə yaşından vərdiş elədirik ki, necə ki, mütəmadi diş gündə 2 dəfə, 3 dəfə fırçalanmalıdır. O qaydada da üz. Yəni, gəldim, yorulmuşam, bugün makyajda yata bilərəm, heç nə olmaz. Bir günün belə fərqi var. Sonra düzgün yuxunun, yəni adətən tələbələr arasında daha çox yayılır. İndi gənc yaşlarda saat 2-yə qədər, 3-ə qədər artıq dərs bitib, bunlar istifadə edirlər, 2-yə, 3-ə qədər yatmırlar. Yox, saat həmişə biz deyirik, saat 11-dən 3-ə qədər olan yuxu gözəllik yuxusudur. Həmən saatdə mütləq üz təmizlənməlidir və insan yuxuda olmalıdır ki, kollagenlər düzgün inkişaf etsinlər. Yəni, kollagenlərin sintezi artsın və dəridə cavanlaşma olsun. Bunun üçün də dəri mütləq təmiz olmalıdır. Ümumiyyətlə,
Əgər bayıra çıxdıq, gəldik, hər hansı bir işimizi gördük və yaxud işdən evə gəldik, mütləqdir ki, evə girəndə necə əllərimiz ilk növbədə yuğulursa, elə də üzümüz. Yəni, əllərimiz çirklənirsə, əmin olun ki, üzümüz də çirklənir və bu mütləq təmizlənməlidir ki, dəri nəfəs alsın, məsamələr açılmalıdır, təmizlənməlidir. Mesaj vermiş oldunuz əslində valideynlərimizə də elə qızlarımıza da ki, vaxtında hətta 16 yaşından belə artıq başlamaq lazımdır. Çünki elə məhz siz qeyd elədiniz yağlı dəri, sızanaqlara, cirzələrə meyilli, sonra da onların izləri, çapıq izləri məsələ o dövrdə əsası qoyulur. Adətən birisiz necədir? Yağlı dəri olanda, səpkili, çivzəli dəri olanda bir qədər valideynlər həkimə müraciət edirlər. Nəyə görə? Çünki o çivzələr bir qədər narahatçılıq yaradır və demək olar ki, uşaqlar özləri valideynləri məcbur eləyir. Bəzən deyirlər ki, bu yaşla əlaqəli bir şeydir, yaşla əlaqəli. Xeyr, bu belə deyil. Amma bir şey də pasientlərin, tamaşaçıların nəzərinə çatdırım ki, elə də quru dəri. Təsəvvür eləyin ki, 16-17 yaşında xanım deyim artıq bizə müraciət edir ki, artıq alnında sanki cızlar başlayıb əmələ gəlməyə. Yəni, bu da dərinin quruluğundandır. Yəni, bunu da valideynlər gözdən qaçırtmasın, nəzərdən qaçırtmasın. Bəzən olur ki, pasientlər bizə müraciət edir ki, Nərgiz xanım, sanki üzüm dartılır, kimsə elə bilməm, üzümü çəkir. Yəni, bu da dərinin quruluğundandır. Çox təəssüf eləyirəm ki, yəni, biz sudan çox az istifadə edirik. Hər dəfə, hər verilişdə mən bunu deyirəm, hər dəfə təkrar edirəm, bizə müraciət edən pasientlərə deyirəm ki, mütləq su qəbulunu çoxaltmalıyıq. Yəni, gün ərzində çəkimizə uyğun olaraq mütləq su qəbul olunmalıdır. Yəni, orqanizmimizin 70%-ini bildiyimiz kimi su təşkil eləyir və biz elə bizə müraciət edir pasient deyir ki, Nərgiz xan, mən gün ərzində bir stakan su qəbul edirəm. Yəni, bu mümkün deyil. Və yaxud deyir ki, qəbul edirəm, amma su formasında yox, çay formasında. Bilirik ki, artıq orada çay formasında minerallar məhv olur. Yəni, bunun demək olar ki, heç bir faydası da olmur. Ona görə həmişə mən pasientlərə deyirəm ki, mütləq yay aylarında ümumiyyətlə su qəbulunu çoxaltmaq lazımdır. İsti olur, tərliyirik, bir qədər su itkisi çox olur. Bu da bildiyimiz kimi bizim dərimizə zərər verir. Ona görə su qəbulunu çoxaltsınlar, düzgün yusunlar üzlərini, yəni bu da çox önəmlidir. Bəzən sudan qorxular, sudan qorxmasınlar. Su təmizlik vasitəsidir. Doktor, mən istəyirəm, az sonra biz monitor önünə keçək, botoks haqqında da, xüsusən də gecikmiş botokslar haqqında tamaşaçılarımıza məlumat verməyinizi xahiş edəcəm. Amma hal-hazırda bir video görüntümüz var əziz tamaşaçılarımız. Buyurun, izləyin. Bəzi sevgilərin tərifi yoxdur, övlad kimi. Bəzi nemətlərin isə dəyəri ölçülmür, sağlamlıq kimi. Sağlamlığın yerində sevdiklərin yanındadırsa, dünyanın ən zəngini sənsən demək. Həyat çox dəyərlidir. Onu xəstəliyə qurban verməyə dəyməz. Ediləcək işlər çox, vaxt qısadır. Ümidinizi itirməyin. Çünki hər şeyin çarəsi var. Həyata bağlanın. Çünki sizi ona bağlayan sevdikləriniz var. Sağlamlığınız etibarlı əllərdədir. Ondan əmin olun. Sağlam sabah, gözəl gələcək üçün Xətai Estetik Klinikası. Davam edir, əziz tamaşaçılarımız. Mən bir də xatırladım ki, mövzumuz dəri tiplərinə uyğun olaraq dəriyə düzgün qulluq, həmçinin botokslar haqqındadır, xüsusən də gecikmiş botokslar haqqında. Və qonağımız Xətai Estetik Klinikasının dermatokosmetoloqu Nərgiz İsmayılovadır. Nərgiz xan, biz davam edək botokslar haqqında. İndi görüntülərimiz də davam edək daha aydın. Bir bildiyimiz bir yanlış da var ki, bəzən deyirlər ki, yox, mən hələ ərkəndir botoks etdirmək. Sanki belə bir qanun var ki, botoks 40 yaşından 40 yaşı üzərində olunmalıdır. Xeyr, belə bir şey yoxdur. Bəzən olur ki, genetik bizə 40 yaşında xanım müraciət edir. Hətta biz ona botoksin ərkən olduğunu belə deyirik. Yəni, belə də var. Yəni, 40 yaşından sonra mütləq botoks vurulmalıdır deyə bir şey yoxdur. Amma bəzən də var ki, dəri həddindən artıq qurudur və həddindən artıq qırışlar zamanından tez başlayırsa, bunu zamanında qarşısını almaq lazımdır. Elə müqayisə olaraq mən burada iki şəkil göstərmək istəyirəm. Eyni yaşda xanımlardır. Gördüyümüz kimi sağdakı xanımda, məndən sağdakı xanımda vaxtında başlamış botoksdur. Neçə yaşında? Xanım
yanılmam, səhv etmirəmsə 42-43 yaşlarında başlayıb botoks etdirməyə və hal-hazırda göründüyü vəziyyət budur. Botoksdan sonra bu xanımda isə çox təəssüflər ki, yenə deyirəm, dəri özü də deyir ki, Nərgiz xanım, sanki 16-17 yaşına mən hiss eləyirdim ki, dərim dartılır, sanki indi cırılacaq dərim o dərəcədə. Və burada botoksdan sonraki vəziyyət budur. Artıq göründüyü kimi nə dərinlikdə, artıq biz buna qırış demirik, buna çapıq deyirik. Yəni, kollagen qatı o qədər zədələnib ki, kəsib ki, hətta botoks belə burada effekt göstərmir. Ona görə həmişə deyirik pasiyentlərə, əgər həkim sizə məsləhət görürsə, botoksa başlaya bilərsiniz, siz gözləməyin ki, siz gəlib 40 yaşı ötəsiniz. 32-33 yaşda da botoksa başlamaq olar. 45 yaşında da botoksa başlamaq olar. Yəni, həkim sizə deyirsə, artıq siz buna başlamalısınız. Və yaxud bu getdikcə zamanla sizdə artıq yenə deyirəm, bu görüntüdə botoksun, məncə, yəni, baxanda heç kim deməz ki, burada botoks olunur və yaxud botoksun hər hansı bir faydası var. Sadəcə olaraq bundan artıq qırışmanın qabağını almaq üçün biz artıq botoks edirik. Yəni, burada göründüyü kimi o qədər də böyük bir fərq yoxdur. Eyni yaşda xanımlardır. Ona görə xanım hətta bu xanımdan nisbətdə, xanımın dərisi normal dəridir. Quru dəri də deyil, yağlı da. Burada isə dəri həddindən artıq çox qurudur. Və eyni görüntü göz ətrafında. Görürsünüz, necə dərin artıq kəsiklərdir bunlar. Biz bunlara demirik ki, bunlar... Botoks burada fayda eləyib. Ona görə mütləqdir ki, vaxtında həkimə müraciət etsinlər, vaxtında həkim əgər məsləhət görürsə, botoksdan çəkinməsinlər, qorxmasınlar. Niyəsə bizdə belə bir şey var, yaxınlaşır, dərin artıq qırışlar əmələ gəlib, doktor, yox, mən botoks istəmirəm. Niyə istəmirsiniz, nədən qorxursunuz? Yox, botoks vurarsınız, üzüm şişər. Belə bir şey yoxdur, bu yanlışdır. Mən bəzi adamları da qınamıram, amma Nərgiz xanım, çünki çox zaman qeyri-peşəkarlara müraciət olunur və artıq həmin o yanlışları da digər insanlar görəndə qorxurlar. Yəni, ona görə həmişə təkrar-təkrar deməkdə fayda var ki, botoks da həkim mütəxəssis tərəfindən klinika şəraitində icra olmalıdır, salonda filan, yəni hətta evlərə belə gəlib botoks eləyənlər var, təəssüflər olsun, çox təəssüflər olsun ki, bu da dediyiniz həmin insanları, yəni normal fikirləşən insanlar da qorxudur ki, tez eləyərik, bizdə də o problemlər yaranır, amma əslində botoksı da vaxtında etməyin həkim məsləhətindən təbii ki, bu cür faydaları var. Yəni, həmin ki xanımda, məsələn, indi olsun bu xanımda, gecikmiş botokslarda. Yəni, onun müəyyən hansısa digər bir üsullarla aradan qaldırmaq mümkündür. Digər bir üsullar var ki, biz artıq xanımla danışmışıq. Xanım bizə isti aylarda müraciət edib və belə qərara gəldi ki, inşallah payız-qış aylarında xanımın üzünü fraksional lazerlə biz bir qatını dərin soyacaq. Bundan sonra plazmalar, biorehabilitasiyalar edərək dərinin əvvəlki görüntüsünü bərpa etməyə çalışacaq. Yenə dediyim kimi, burada tək botoks heç bir zaman artıq kömək etməyəcək. Zamanında olsaydı, əvvəla belə bir görüntü olmazdı. Həm də xanım bu dərəcədə, yəni bu yaşda bu dərəcədə qocalmazdı. Onun qarşısını almaq üçün, yəni inşallah ki, payız-qış aylarında biz artıq xanımla fraksional lazerlə dərinin tamamilə bir qatının soyulmasını edəcək və inşallah ki, yaxşı nəticə əldə edəcək bir yerdə. Mən də əminəm ki, o cür istədiyiniz gözəl effekti əldə edəcəksiniz. Bir də digər bir məsələ, botoksun istifadə olunan həmin botoksun özünün keyfiyyəti haqqında da məlumat verərdiniz. Doğrudan çox təəssüf eləyirəm. Çox təəssüf eləyirəm ki, son zamanlar artıq bizim klinikalarda deməyim, salonlarda çox geniş yayılıb botokslar və çox aşağı qiymətlərdə botokslar vurulur. Bəzən pasiyentlər də buna allanır. Fikirləşirlər, gedirlər, müraciət edirlər, deyirlər, eyni şeydir, eyni botoksdur, fərqi nə var ki? Sadəcə ora klinikada, orada həkimdir, ona görə bahadır. Xeyr, bu belə deyil. Yəni, sertifikatlı preparat var ki, bütün dünya bunu tanıyır və biz də bunlardan istifadə edirik. Yəni, protokolu belədir. Bir də sertifikatsız preparatlar var. Şəxsən bizə nə qədər pasiyent müraciət edib, mənim şəxsən nə qədər pasiyentim olub ki, gəlirlər, çox mən üzr istəyirəm. Üzdə demək olar ki, heç bir ifadə yoxdur, sanki xanım donub. Baxır, çox üzr istəyirəm, xanım dedi ki, Nərgiz xanım, mən o dərəcədə utanıram ki, güləndə əllərimi üzümə tuturam. Üzümü bağlamaq məcburiyyətində qalıram ki, mən güləndə heç bir mimikam dəyişmir və mən çox eybəcər görünürəm.
Təsəvvürünüzə gətirin ki, insan çox üzr istəyirəm ifadəmə görə insanlıqdan çıxır. Yəni belə olmaz. Biz qırışları açmalıyıq, açılmalıdır. Yəni botoksun xüsusiyyəti budur. Qırışları açmalıdır, amma mimikanı tamamilə dondurmalı deyil. Yəni ifadəni öldürməli deyil. İnsan qarşısındakilə danışanda bilməlidir ki, onun baxışı necədir. Yəni biri var ki, danışırsınız və heç bir donuq üz, heç bir ifadəsi yoxdur. Təsəvvür edin ki, bu necə insanı, yəni mümkün deyil belə bir ona görə mütləqdir ki, professionala müraciət etsinlər. Temboli də botokslarda mütləq. Yəni botoks elə bir şeydir ki, yəni burada bəzən qorxur pasiyentlər, əzəllərim iflic olar, ay sonra geri dönümü olmaz. Yəni botokslarda bəzən ola bilir, düzgün vurulmadıqda olub, dəfələrlə olub pasiyentlər bizə müraciət edir ki, Nərgiz xan, mən istəyirdim qaşlarım qalxsın, qaşlarım qalxmaq əvəzinə düşüb gözümün üstünə sanki heç yeri görmürəm və yaxud baxanda insanları iki görürəm. Yəni belə hallarda olur, amma bir şey də çatdırım ki, pasiyentlərin nəzərinə bundan da qorxmasınlar. Yəni professional olmayıbsa, düzgün vurulmayıbsa preparat, qalxan əzələyə yox, enən əzələyə vurulubsa, o zaman pitoz ola bilər. Yəni bir də bu heç olmasa plusu var ki, ən azından bu problemlər geri dönümlüdür. Yəni bundan pasiyentlər arxayın ola bilər. Yenə də geri dönümlü, yenə də ancaq həkimlər tərəfindən. Yəni bunu təkrar-təkrar deməkdə fayda var. Elə botoks haqqında yanlış bilgilər də məhz hamısı burdan yaranır ki, keyfiyyətsiz botokslar qeyri peşəkarlar gətirib bu məqama gətirib çıxardıblar. Və yaxud da bəzən pasiyentlər sintetik dolğularla botoksu qarışdırırlar. Məsələn, pasiyent gəlib mənə müraciət edib yaxınlarda bir verilişi də inşallah bu mövzuda qurarıq ki, pasiyentlər bir balaca bilinçli olsun. Müraciət edir ki, Nərgiz xanım, qaş arası məndə artıq mimiki qırışlar əmələ gəlmişdi. Getdim, müraciət elədim, deyir, yanımızda salon idi. Dedilər, hə, biz sizə preparat vurarıq, bu açılar. Artıq xanım müraciət edib, sanki iki qaş arasında bir qoz yerləşdirmişsən. O dərəcədə sintetik dolğu elib. Deyir, ilk vaxtlarda hiss eləmirdim Nərgiz xanım. Zaman keçdikcə başladı bu şişməyə və isti vurduqda, günəş şüası dəydikdə daha çox şişir və qızarır. Çox təəssüf ki, bunu orqanizmdən çıxartmaq mümkün deyil. Məcburi ya burada əməliyyat olunmalıdır. Heç kim də istəmir ki, burada artıq bir kəsik qaş arasında əmələ gəlsin. Yəni, bunu da bir balaca qarışdırırlar ki, dolğu botoks deyil. Yəni, dolğu istifadə olunur, ancaq hər hansı bir yerdə çökmə varsa. Bəli, bizdə də olur, qaş arası müraciət edirlər, həddindən artıq keç müraciət edirlər. O zaman orada botoks edirik, qaş arasını dondururuq və həmən nahiyyəyə dolğu əlavə edirik ki, həmən o nahiyyədə yaranan qırışları, çatları aradan qaldıraq. Təbii amma birbaşa dolğu, qaş arasına sintetik dolğu vurmaq və yaxud dodaqlara, dodaqlar sanki bayra çevrilib, çox üzr istəyirəm, görüntüləri də həddindən bərbat artıq vəziyyət, bərbat vəziyyətdə olur. Ona görə bir balaca buna pasiyentlər diqqətli olsunlar. Yəni mütləq vurduqları preparata, onlara vurulan preparata mütləq nəzarət eləsinlər. Özləri də baxsınlar bunları. Çünki müraciət elə edirəm, sizə nə vurublar, baxlar. Bilmirəm Nərgiz xanım nə vurublar. Yəni mütləq bilməlisiniz. Mütləq bilməlisiniz. Sertifikat əslində verilməlidir. Bəli, sertifikat verilir. Yəni salona gedirsinizsə ən azından buna diqqət eləməlisiniz. Ümumiyyətlə əslində getməyi tövsiyə eləmirsiniz. Tövsiyə etmirəm, əlbəttə ki. Yəni mənim fikrimcə salonlar, hər kəsə mənim çox böyük hürmətim var, amma mənim fikrimcə salonlarda həkimlər çalışmırlar və ona görə də mütləq həkimə müraciət etməlidirlər. Mütləq. Yəni gözəlləşirik deyə sağlamlığımızdan olmalı deyilik. İlk növbədə sağlığımızdır. Yəni həkim olaraq mən həmişə bunu deyirəm. İlk növbə bizim sağlamlığımızdır. Sonrakı məsələ gözəllikdir. Yəni gözəlləşirəm deyə sağlamlığı qurban vermək olmaz. Əlbəttə ki, bir məsələdə bayaq siz qeyd etdiniz, dolğuların yeridilmə yerindən də qeyd eləyəndə mən istəyərdim ilk əvvəl bizim tamaşaçılarımıza ümumiyyətlə bu haqda maarifləndirərdiniz. Məhz botoks ancaq hansı nahiyələri yeritmək olar, icra eləmək olar? Botoksu ümumiyyətlə adətən istifadə nahiyəsi çoxdur. Biz istifadə eləyərək, mən şəxsən özümdən deyim, qaş arasıdır, alın nahiyəsidir, göz ətrafıdır. Bu nahiyələrdə daha çox, daha geniş istifadə olunur. Məsələn, bəzən olur ki, pasiyentlər bizə müraciət eləyir ki, dodaq üzərində artıq xırda qırışlar əmələ gəlir. Burada botoksu məsləhət eləmirik. Çünki mimik əzəlləri dondurduğuna görə o çox gözəl görüntü verir. Sadəcə bir balaca narahatçılıq verir pasiyentlər. Ona görə həmən nahiyədə biz məsləhət edirik ki, mütləq həmən nahiyədə dolğu istifadə olunsun.
Yəni, dolğu boşluqları doldurmaq üçün vasitədir. Botoks isə hər hansı bir yaranan qırışı aradan qaldırmaq və açmaq üçündür. Yəni, ona görə pasiyentlər bir balaca bunu, bizdə təəssüflər olsun ki, hər şey botoksdur. Yəni, gəldir, ay doktor, dodağıma botoks istəyirəm. Yəni, çox təəssüflər ki, bir balaca bu barədə də yanlış bilgilərimiz var. Ona görə, yəni, dodaqdır, burun dodaq büküşüdür. Bu zaman, əlbəttə ki, təbii dolğulardan geniş istifadə olunur. Bəzən əməliyyatlardan sonra və yaxud burunda hər hansı bir problem varsa, əyrilik varsa bunu da dolğu ilə aradan qaldıra bilirik. Yəni, bunlar dolğudur. Amma bəzən pasiyentlər bizə müraciət edir, burun ucunu bir balaca dikləşdirməsi, bu isə botoksdur. Aha. Yəni, botoks vasitəsilə biz burun ucunu dikləşdirə bilirik. Bəzən pasiyentlər çox böyük fərq hiss eləmir. Sadəcə, əvvəl sonraki şəkillərə baxanadır. heç təsəvvür eləyə bilməzdim ki, burnum bu qədər dikləşə bilər. Yəni, iki iynə ilə, iki yerdən qalxan əzələyə vurulur və burun ucu pasiyentin istədiyi qədər dikləşə bilir. Burada botoksun qalıcılıq müddəti nə qədər olur? Ümumiyyətlə, botoksun protokolu belədir. Yəni, bütün dünyada qəbul olunmuş bir protokol var. Yəni, biz bunu özümüzdən icad etmirik. Yəni, bizim oxuduğumuz, öyrəndiyimiz, bildiyimiz budur ki, botoksların qalıcılığı 6 aya qədərdir. Yəni, 3 aya qədər tamamilə donur qalır. 3 aydan sonra yavaş-yavaş başlayır boşalmağa və 5-6 ayın tamamında tamamlanır. Bəzən pasiyentlər 3 aydan, 4 aydan sonra məcburi olaraq hansısa bir əzələni oynada bilər, gəlirlər ki, doktor, botoks açıldı. Xeyr, belə deyil. Yəni, 3 aydan sonra botoks vurulmaq heç bir, yəni, ümumiyyətlə qəbul olunmuş bir şey deyil, yəni, prosedur deyil. Yəni, mütləqdir ki, botoksu 5-6 aydan bir aralıqla həyata keçirdəsiniz. Yəni, o fərdi olaraq dəyişirmi və yaxud da, məsələn, xəstədən asılı olaraq botoksun qalıcılıq müddəti? Fərdi olaraq necə dəyişə bilər? Məsələn, elə pasiyent var ki, mütəmadi olaraq isti prosedurlardan çox istifadə eləyirlər. Yəni, saunalardan, parnoylardan, isti prosedurlardan, yüksək temperaturlu prosedurlardan çox istifadə etdikləri üçün bu zaman 4-5 aydan sonra bunu təkrar etmək olar. Amma ümumiyyətlə belə götürdükdə hər... Yəni, qanunda belədir, protokolda belədir ki, təkrarı prosedura pasiyent 5 aydan sonra müraciət eləyə bilər. Məsələn, isti prosedurlar dediniz, indi isti mövsümdür. Yay ayında botoks məsləhəti görürsünüz mü? Yay ayında tam rahatlıqla botoks etdirə bilərlər. Yəni, günəş şüası, gündəli həyatımız o qədər isti deyil. Biri də var ki, tam 70 dərəcə, 80 dərəcənin üzərindəki prosedurlarda məsləhət görmürük. Amma yay aylarında tam rahatlıqla edə bilərlər, dənizə gedə bilərlər, günəşlənə bilərlər. Yəni, burada böyük bir fərq etməyəcək. Ancaq hansı ki, lap isti prosedurlar olunur, orada yenə dediyim kimi temperatur çox yüksək olur, o zaman bir balaca. Hər hansı bir fəsad verərmi? Heç bir fəsad verməz. Ondan tamaşaçılar tam arxayn ola bilərlər ki, edərəm sonra hər hansı bir isti prosedur edərəm, məndə əks göstəriş olar, heç bir vaxt olmaz. Sadəcə olaraq bir balaca onun müddəti, qalıcılıq müddəti azalar. Yəni, 5 aydan sonra deyiriksə prosedura təkrar gəlin, o zaman 4 aydan sonra artıq botoksa təkrarlaya bilər. Bəzən bizə suallar ünvanlayırlar ki, antibiotik qəbul elədim, botoksun təsiri tez keçəcəkmi? Bəli, yeganə demək olar ki, budur ki, əgər antibiotikin iynələrindən istifadə olunursa, bu da çox qəribədir, necə deyim sizə, orqanizmdən çox bir şey asılıdır. Mənim iki pasiyentim də belə olub, çox da maraqlıdır ki, ikisi də rəfiqə idilər. Birində botoks elədik, təsəvvürünüzə gətirə bilməzsiniz ki, botoks etmişdik, sonra məcburi vəziyyətdə antibiotik elədi, botoksun qalıcılığı uzandı. Doğrudan, yəni bəzən də bu fikirlər də bölünür. Bəzi qrup alimlərimiz deyir ki, antibiotik botoksun ömrünü uzadır. Bəzi qrup deyir ki, yox, azaldır. Amma bir xanımda da mən gördüm ki, 3 gündən sonra, 3 günüdə istifadə edirdi, 3 gündən sonra tamamilə botoksu demək olar ki, bədəndən xaric etdi. Bildiyimiz kimi antibiotiklər çox güclüdür, onun parçalamaq qabiliyyəti yüksəkdir, ona görə bədəndən xaric etdi. Əgər tabletkalarından istifadə edirlərsə, o qədər yox, amma yüksək dozalda, yəni iynələrdən istifadə, inyeksiyalardan istifadə edirlərsə, o zaman bəli, botoksun sorulması tezləşir. Doktor, çox təşəkkür edirəm. Hər baxımdan sizinlə program həmçə zövq verir. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Yenə gözləyəcəyik sizi. Çox sağ olun. Və əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Xətai Estetik Klinikasının həkim dermatokosmetoloqu Nərgiz İsmailova idi. Mən sizə sponsorumuza, Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirirəm əziz tamaşaçılarımız və bəzi məlumatları sizin nəzərinizə çatdırım.
Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanaları Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz üçün linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz.